Amerika Birləşmiş Ştatlarının paytaxtı Vaşinqton və ətraf bölgələrdə yaşayan azərbaycanlı uşaqlar üçün Azərbaycan dərsi proqramı fəaliyyətə başlayıb. Proqram Azərbaycanın Birləşmiş Ştatlardakı səfirliyinin dəstəyi ilə keçirilir. Məqsəd vətəndən kənarda yaşayan Azərbaycan əsilli uşaqlara ana dilində daha yaxşı danışmağı və yazmağı öyrətməkdir. O cümlədən onlara Azərbaycanın tarixi və mədəniyyətinə daha yaxından bələd olmaq imkanı da yaradılır. Dərslər 2017-2018-ci tədris ili üçün nəzərdə tutulub və həftədə bir dəfə olmaqla peşəkar müəllim heyətinin hazırladığı proqram əsasında aparılır. Layihə çərçivəsində Azərbaycan dili, danışıq qaydaları və ədəbiyyatı ilə yanaşı, Azərbaycanın müasir dövlətçiliyi, tarixi, coğrafiyası və mədəniyyəti tədris olunur. Vaşinqton və ətrafı ərazilərdə yaşayan azərbaycanlı ailələrin uşaqlarına Azərbaycan dili könüllü müəllimələrdən ibarət müəllimlərlə birlikdə Azərbaycan dilini öyrədirik və öz himnlə başladıq, daha sonra əlifbanı biraz təkrarladıq və özünü tanıtmaqla davam elədik. Sonda da nağıl oxuyacaq uşaqlara maraqlı olsun deyə. Dərslərdə 20-yə yaxın uşaq iştirak edir. İndiki mərhələdə kurslarda 5-12 yaşlı uşaqların iştirakı nəzərdə tutulub. Sentyabrın 16-sından başlayan proqram həftənin şənbə günləri Amerika-Azərbaycan Ticarət Palatasının ofisinə keçirilir. Bu, xaricdə yaşayan azərbaycanlılar üçün yaradılmış ilk məktəb deyil. İndi dünyanın bir çox ölkələrində 150-dən çox həftə sonu məktəbləri fəaliyyət göstərir. Bu məktəblər Azərbaycan səfirliklərinin və ya diaspor təşkilatlarının nəzdində işləyir. Belə məktəblər Rusiyanın regionlarında, Gürcüstanda, Fransada və digər Avropa ölkələrində var. Məqsəd xaricdə yaşayan azərbaycanlı uşaqlar və gənclərimizə ana dilimiz, tariximiz, mədəniyyətimiz, coğrafiyamızla bağlı bilgiləri öyrətməkdir. Fərəz Sabirqızı, Rafiq Qurbanzadə, Aytən Məmmədova, CBC-nin Vaşinqton bürosu.